Salam əziz şagirdlər, bugünkü dərsimiz hibridləşmədir. Hibridləşmə uşaqlar, atomun orbitallarının bir-birinə qarışmasıdır. Bir-birinə qarışaraq yeni orbitalın əmələ gətirilməsidir. Hansı orbitallar olasıdır burada? S orbitalı, bir də P orbitalı. Biz bilirik ki, S kürə şəkillidir, P də idman aləti hantelə bənzər formaya malikdir. Ancaq hibridləşmə zamanı eyni formalı hibrid orbital əmələ gələsidir. Həmçinin bilirik ki, S də fərqli enerjiyə malikdir, P də fərqli enerjiyə malikdir. Ancaq əmələ gələn yeni orbital isə eyni enerjili orbital olasıdır. Hibridləşmə zamanı biz yalnız sigma rabitələr əmələ gətirəsidir. Hibridləşmədə yalnız sigma rabitə əmələ gələsidir. Pi rabitə olmayasıdır. Biz pi rabitəni nə əmələ gətirəsidir? Pi rabitə də bildiyimiz kimi hibridləşməmiş pi orbitallarının örtünməsi hesabına əmələ gələsidir. Gəlin baxaq hibridləşməyə. Neçə cür hibridləşmə var? 3 cür hibridləşmə var. sp3 hibridləşməsi, sp2 hibridləşməsi, bir də sp hibridləşməsi. Burada nədən ibarətdir bunların adlarının verilməsi? Pi orbitallarının iştirakından asılıdır. Əgər bir S 3 pi orbitalı iştirak edərsə, sp3 hibridləşməsi olasıdır. Bir S 2 hibrid orbitalları iştirak edərsə, sp2 hibridləşməsidir. Bir S 1 pi orbitalı iştirak edərsə, sp hibridləşməsi olasıdır. Baxın, burada 3 bu pi'lərin sayını göstərəsidir. sp3-də 3 dənə pi, sp2-də 2 dənə pi, sp'də isə 1 dənə pi orbitalı iştirak edəsidir. Bir S 3 pi orbitalı hibridləşərək 4 hibrid orbitala əmələ gətirəsidir. Bu orbitalların hamısı eyni enerjili olasıdır, eyni formalı olasıdır. 4 dənə hibrid orbitalı əmələ gələsidir. 1 S, 3 dənə də pi. Cəmi 4 hibrid orbitalı. 1 S 2 pi'də isə sp2-də isə 3 hibrid orbital əmələ gələsidir. sp'də isə 1 S 1 pi orbitalı iştirak etdiyi üçün 2 hibrid orbitalı əmələ gələsidir. Baxın, hibridləşməyə həyəcanlanmada baxırıq. Karbon atomuna baxırıq. Karbonun 6 elektronu var. 2s2, 2p2-dir. İkinci dövrün elementidir. Və həyəcanlandıran zaman görürük ki, S-də olan elektronlardan biri boş pi orbitalına keçir. Və burada görürük ki, 4 orbitalın hər birində tək elektronlar var. Bir S-də 3 dənə də pi-də tək elektron var. Deməli, əgər burada 1s 3 pi orbitalı iştirak edərsə, bu sp3 hibridləşməsi adlandırılasıdır. sp3 hibridləşməsi olasıdır. 1s 3 dənə də pi orbitalı iştirak edir, sp3 əmələ gəlir. Baxın uşaqlar, burada 4 dənə hibrid orbital əmələ gəlibdir. 1, 2, 3, burada 4. Hibridləşmədə dediyimiz kimi ancaq sigma rabitələr əmələ gəlir. Bəli, sigma rabitələrdə gördüyünüz kimi. Burada karbon sp3 hibridləşməsinə malikdir. Hidrogenlə arasında əmələ gələn rabitə isə sp3 ilə S orbitallarının qapanması hesabına əmələ gələsidir. Baxın, karbon burada sp3-dür. Hidrogenin isə orbitalı S-dir. sp3 və S-in örtünməsi hesabına gələn rabitədir. Və bunların bucaq ölçüsü metanda, yəni CH4-də 109,28 dərəcə olasıdır bucaq ölçüsü. Gəlin, digər elementlərə də baxaq. Məsələn, amonyaka baxaq. Amonyak da sp3 hibridləşməsi halındadır. Onun qrafik formulunu yazaq. Bir küt elektron var ki, iştirak eləmir rabitə əmələ gəlmədə və 3 dənə də kimyəvi rabitəmiz olasıdır. Baxın uşaqlar, burada amonyakın bucaq ölçüsünə baxaq. Bucaq ölçüsü amonyakda 107,3 dərəcə olasıdır. Bir də başqa birləşməmiz H2O molekuludur. Bu da sp3 hibridləşməsinə malikdir. Bunun da qrafik formulunu yazdığımız zaman görürük ki, oksigende 2 cüt elektron, sərbəst elektronlar var ki, o da rabitə əmələ gəlməsində iştirak etməyəsidir. Baxın, buraların da bucaq ölçüsü 104,5 dərəcə olasıdır.
Bu da sp3 hibridləşməsinə malikdir. Biz gördük ki, uşaqlar, 3 maddəmiz CH4, amonyak, bir də ki H2O. Üçü də sp3 hibridləşməsinə malikdir. Ancaq bucaq ölçüsünü gördük ki, CH4-dən H2O-ya kimi bucaq ölçüsü azalır. Bucaq ölçüsünün azalması uşaqlar, burada rabitə əmələ gəlmədə iştirak etməyən elektron kütlələri hesabına olur. Nə qədər çox elektron kütü varsa, o rabitəni, bucaq ölçüsünü daha da kiçildəsidir. Bu sp3-ə aid olan misallar idi. İndi gəlin sp2 hibridləşməsinə baxaq. Yenə karbon atomuna baxaq. Həyəcanlandıran zaman S-də olan elektronlardan biri P-yə keçəsidir. Olası 2s1, 2p3. Baxın burada yenə 4 dənə orbital var. Hər birində 4 dənə elektron var. Ancaq sp2-də bildiyimiz kimi 1s orbital iştirak edir. 2p orbital iştirak edir və sp2 hibridləşməsi əmələ gətirir. Baxırıq, burada bir dənə p orbitalımız hibridləşmədə iştirak etmir. Bəs bu p orbitalın nə edəsidir desək, baxın, bu da pi rabitəsinin əmələ gəlməsində iştirak edəsidir. Pi rabitəsi hibridləşməmiş pi orbitallarının bir-birinə qapanması hesabına əmələ gələsidir. Gəlin baxaq, karbon 2 H2 molekulunda baxaq, etiləndə baxaq. Baxın, burada karbonumuz sp2 hibridləşməsi halındadır. Hər iki karbon sp2 hibridləşməsi halındadır. Və görürük ki, burada 2 qat rabitə var. 2 qat rabitələrdən biri, bilirik ki, 2 qat rabitələrdən biri sigma rabitəsidir, düz deyil. Biri də pi rabitəsidir. Pi rabitəsi olasıdır. Biz dedik ki, hibridləşmədə yalnız sigma rabitəsi əmələ gəlir. Yalnız sigma rabitəsi. Pi rabitəsi nəyə əmələ gəlir? Hibridləşməmiş pi orbitallarının örtülməsi. Baxın, bu karbonda bir dənə pi orbitalı iştirak etmədi hibridləşmədə. Baxın bu. Həmən digər karbonda da həmin hadisə olasıdır. Yəni, pi orbitallarından biri hibridləşmədə iştirak etməyəsidir. Bunun da pisi qapanaraq bu şəkildə pi rabitəsini əmələ gətirəsidir. Yəni, bu pi rabitə qeyri-hibrid rabitədir. Qeyri-hibrid rabitə olasıdır. Baxın, burada olan karbonlar sp2 hibridləşməsi halındadır. Burada olan hidrogenlər S halındadır və bunlar bir-birinə qapanaraq bu rabitəni əmələ gələsidir. Yəni, karbonla hidrogen arasında rabitə olasıdır sp2-nin S-ən örtülməsi hesabına əmələ gələsidir. Burada da qeyri-hibrid orbitalımız bir dənə olasıdır. Bir dənə qeyri-hibrid orbitalımız, yəni rabitədə iştirak etməyən, hibridləşmədə iştirak etməyən orbital olasıdır. Baxın, sp2 hibridləşməsində uşaqlar 3 hibrid orbital əmələ gəlir. 3 hibrid orbital əmələ gəlir. 3 hibrid, bir dənə də qeyri-hibrid orbital əmələ gələsidir. 3 hibrid, bir dənə də qeyri-hibrid, yəni hibridləşmədə iştirak etməyən orbital əmələ gələsidir. Bir də bucaq ölçüsünə baxdığımız zaman, uşaqlar, etiləndə bucaq ölçümüz təxmini 120 dərəcə olasıdır. Bucaq ölçümüz 120 dərəcə olasıdır. Başqa birləşmələrə də baxaq. Bor xlor 3, bor flor 3, bor brom 3, bor yod 3. Bunlar hamısı sp2 hibridləşməsinə malikdir. Borumuz 3A yarım qrup elementidir, həyəcanlanır. 2s1, 2p2 şəklində olur. S-də olan elektronlardan biri p orbitalına keçəsidir. Baxın, burada da görürük, bir s orbitalı var. 2 dənə də p orbitalı var. Hibridləşəsidir. 1s, 2p orbitalı sp2-ni əmələ gətirəsidir. Bayaq karbonda baxdıq, sp2 hibridləşməsində bir pi rabitəsi əmələ gəldi. Bəs bor xlor 3-də, bor flor 3-də, bor brom 3-də pi rabitəsi sizcə əmələ gələrmi? Əmələ gələrmi pi rabitəsi? Əlbəttə ki, əmələ gəlməz. Çünki pi orbitalımızda elektron yoxdur. Elektron olsaydı, pi orbitalları qapanaraq
pi rabitəsini əmələ gətirərdi. Ona görə bor xlor 3-də, bor flor 3-də, bor brom 3-də, bor yod 3-də isə pi rabitəsi olmayasıdır. Bildiyimiz kimi hibridləşmədə yalnız sigma rabitələri əmələ gəlir. Yalnız sigma rabitələrindən ibarətdir. Pi rabitəsini isə hibridləşməmiş pi orbitalları əmələ gətirəsidir. Burada qrafik quruluşudur. Təxmini 120 dərəcə olasıdır. İndi sp hibridləşməsinə baxaq uşaqlar. Yenə karbon atomu həyəcanlanmasını göstərmişəm burada. 2s-dən olan bir elektron p-yə keçəsidir. 2s1, 2p3 olasıdır. Baxın, burada da yenə hər orbitalda, 4 orbitalda elektron var. Ancaq sp hibridləşməsində 1s, 1p orbitalı iştirak edir. Qalan 2p elektronumuz, qalan 2p orbitalımız isə pi rabitəsinin əmələ gəlməsində iştirak edəsidir. Baxın, bunların da bucaq ölçüsü sp-nin də təxmini 180 dərəcə olasıdır. Gəlin baxaq karbonda, asetilənə baxaq. sp hibridləşməsi halında olan elementlərdə 2pi rabitəsi olasıdır. 2pi rabitəsi olasıdır. Yəni 2 dənə qeyri-hibrid rabitə olasıdır. Qeyri-hibrid orbitalımız olasıdır. Burada karbon atomu sp hibridləşməsi halındadır. Hər iki karbon atomu sp hibridləşməsi halındadır. Hidrogen də s-dir. Əmələ gələn rabitə sp-nin s-ə qapanması şəklində. Karbonla hidrogen arasında rabitə sp-nin s-ə qapanması şəklində olasıdır. Baxın, uşaqlar, 3 rabitəmizdən bilirik ki, biz biri sigmadır, qalanları pi-dir. Burada 3 rabitə var. Baxın, bunu yazım. Karbonla karbon arasında rabitə 3 qat rabitədir. Biri sigma rabitəsi hibridləşmə ilə əmələ gələndir. Qalan 2 dənə pi rabitəsi isə, baxın, çevirirəm yenə. Baxın, bir karbonda olan 2 dənə pi rabitə, 2pi orbital daha doğrusu, bir karbonda olan 2pi orbitalı, 2pi orbitalı, 2pi orbital, digər karbonda olan 2pi orbitalları birləşərək, qapanaraq bir-birindən 2 dənə pi rabitəni əmələ gətirəsidir. Bu şəkildə da olasıdır. SP-də uşaqlar, SP hibridləşməsində 2 hibrid orbital var, 2 hibrid, 2 dənə də qeyri-hibrid orbital olasıdır. SP2-də isə 3 dənə hibrid, bir dənə də qeyri-hibrid orbital. SP-də isə 4 hibrid orbital, 0-da qeyri-hibrid orbital olasıdır. Bunların da bucaq ölçüsü təxmini 180 dərəcə açıq bucaq olasıdır. Davam edək. SP-yə aid digər birləşmələr var. Berilyum xlor 2, berilyum brom 2, berilyum yod 2, berilyum flor 2. Berilyumun həyəcanlanmasına baxırıq. İkinci yarım qrup elementidir. 2 yarım qrup elementidir, həyəcanlanır. S-də olan elektronlardan biri P-yə keçir və 1s, 1p orbitalı iştirak edir və sp-ni əmələ gətirir. Bəs sizdən soruşsam, sp-də, karbonun sp-sində 2 dənə pi rabitə var idi. Berilyum xlor 2-də bəs pi rabitəsi olası mı deyə soruşsam, burada görürük ki, pi orbitalında elektron yoxdur. Elektron olmadığı üçün, uşaqlar, burada pi rabitəsi əmələ gələsi deyil. Hibridləşmədə yalnız sigma rabitələri əmələ gəlir. Bu da berilyum flor 2-nin açılışı 180 dərəcədə açıq bucaqdır. Karbon qazı verilmişdi burada. Karbon qazında da görürük ki, karbon sp hibridləşməsi halındadır burada və xətti quruluşudur. Burada da karbon kükürt 2-dir. S2, karbon S2-dir. Burada da karbon sp hibridləşməsi halındadır. Çünki 2 pi rabitəsi olasıdır. Uşaqlar, hibridləşmə mövzusuna aid bu qədər. İnşallah sizin üçün faydalı olmuşdur.